Sizliktir. Bunun başka bir mantıki esası yoktur. Ona göre de bu insan bugün Washington Post'un ve Human Rights Watch hakkında da biz geniş şekilde bundan bir neçə gün evvel bu barədə geniş şekilde fikirlerimizi səsləndirdik. Ancaq bir daha demək istəyirəm ki, Washington Post'la, Human Rights Watch'la bu ölkənin istiqlaliyyətimizi şəhid qanı bahasına qurduğumuz bu dövləti heç kəs bayrağını bir daha indirə bilməz. Bu cür təhdidlərlə, bu cür sabotajlarla bizi bu yolda heç kəs döndürə bilməz və biz bu ölkənin gələcəyini düşünürük, bu ölkənin gələcək inkişafını düşünürük. Azərbaycan gəncləri, Azərbaycanın 60% gənci sizin kimi SSRİ təfəkküründə qalan, Rusiya xofu ilə yaşayan həmin Osman qızlar, həmin o Əli Kəlmirlər, həmin İsa Qəmbərlər müxalif cəhbədə olsanız belə, siz Rusiya faktorundan qorxduğunuza görə, Rusiya faktorunun adını çəkmədiyinizə görə biz sizi sadəcə qorxaq, cəsarətsiz hesab edirik və sizi qeyri-ciddi bir insan hesab edirik. Çünki özünü qanı ilə, canı ilə, öz ana dilində danışan, Azərbaycan türkçəsində danışan Osman Qızı televiziyası Rusiyadan qorxursa, Rusiyanın adını çəkmirsə, özünü liberal dəyərlərinin müdafiəçisi hesab edə bilməzsiniz. Çünki liberal dəyərlər məhz müstəmləkəçiliyi, istismarçılığı rədd edir. Bizim Xürrəmilər hərəkatının, Xürrəmilər fəlsəfəsinin banisi olan Babək də əslində Türk dünyasının liberal dəyərlərini yaradan, yaradıcısı olan bir insandır. O deyirdi, göydə aypara görünən gecə bizim azadlıq üsyan gecəmiz olacaq. Bu əslində bizim əslində Türk fəlsəfəsindən, Türk dünya baxışına əsaslanan bir baxışdır. Bu insanlar ümumiyyətlə intellektual fəaliyyətləri olmadığı üçün heç bir dünya fəlsəfəsindən, dünya inkişafından, dünya inteqrasiyasından, dünya siyasətindən xəbərləri olmadığı üçün ayrı-ayrı dövlətlərin əlaltısı olurlar. Bugün keçmişdə Amerikanın əlaltısı olanlar, Rusiyanın əlaltısı olanda isə insanlara qorxunu, xofu yaratmağa çalışırlar. Elə fikirləşirlər ki, Rusiyanın əlaltısı sansa Rusiyadan qorxmalısan. Xeyr, biz heç bir halda nə Rusiyanın, nə Amerikanın əlaqısı olmamışıq, olmayacaq biz Milli Fədalət Hərəkatı olaraq. Biz bu ölkənin müstəqilliyindən yanayıq, ölkənin konstitusiya çərçivəsində müstəqilliyindən yanayıq və ərazi bütövlüyünün bərpasından yanayıq. Amma siz cəsarətiniz çatıb ermənilərin azərbaycanlıları arasında toqquşmanın Rusiyanın provokasiyası olduğunu deməkdən çəkinirsiniz. Amma sizin keçmiş əmkarınız Amerikanın bürosunda çalışan Aynur İsmail qızı məhz keçmiş dövlət təhlükəsizlik xidmətinin 92-93-cü illərdə zabiti olmuş Şərq-Qərb Araşdırmalar Mərkəzinin rəhbəri Ərəsin Oğuzlu müsahibəsində çox cəsarətli şəkildə Ərəsin Oğuzlu Rusiya faktorunun adını çəkdi. Çünki 1992-ci ildə baş verən 15 may hadisəsinin, 93-cü 4 iyun hadisəsinin və 2003-cü il 15-16 oktyabr hadisələrinin və ən son 2020-ci ildə 15 iyul hadisəsinin əslində arxasında Rusiyanın xüsusi xidmət orqanlarını hər birimiz bilirik. Bilirik ki, İsa Qəmbərin, Əli Kərimlinin, Pənah Hüseyni və digər Azərbaycanda Elçi Bey komandasında yer alan insanların 99% Qurban Məmmədovun və Laçın Məmişovun və digərlərinin Ramiz Yunusun, siz efirlərinizə Ramiz Yunusu və Leyla Yunusu efirinizə buraxırsınız və insanlara totalitarizmin, avtoritarizm təbliğatını aparırsınız. Özünüzdə olan avtoritarizmi, totalitarizmi insanlara riyakarcasına təbliğatdan yanasınız. Deməli, siz Rusiyadan qorxursunuz, Rusiyaya xidmət eləmişsiniz, həmişə də Rusiyaya xidmət eləməkdə davam edəcəksiniz. Amma hamınızı bir şeydə çağırıram, Milli Fədalə Hərəkatı olaraq, gəlin debata, çıxın, cəsarətiniz varsa, Rusiyanın Azərbaycanda etdiyi cinayətlərin, Azərbaycan dövlətçiliyinə qarşı etdiyi məkirli niyyətlərini, adlarını çəkin. Kimlər Rusiyaya xidmət eləyib, onların adını çəkin. Siz mücərrət adlar çəkirsiniz və yalnız Rusiyanın istəyəcəyi bir şeylər danışırsınız. Amma Rusiyanın adını çəkməkdən çəkinirsiniz. Uzun illər Rusiyaya xidmət elədiyinizə görə, Rusiyanın əlaltısı olduğunuza görə, ey Ramiz Yunus, Leyla Yunus, siz Əbülfəz Elçi bəy hakimiyyətinə böhtanlar atmaqla, Əbülfəz Elçi bəy hakimiyyətini devirməklə bu xalqa, bu millətə
bu dövlətə xəyanət etdiyinizin fərqində belə deyilsiniz. Ona görə sizin kimi riyakar, sizin kimi xarici xüsusi xidmət orqanlarının əl atısı olan insanlardan heç bir halda qorxmuruq. Sizin bu cür yalanlarınızı, böhtanlarınızı biz artıq eşitməkdən yorulmuşuq. İcazə də verin, qoy Azərbaycan gəncləri öz sözlərini desinlər. Siz efirlərinizə bir dənə Azərbaycan gəncinin, xüsusilə Milli Fikir Mərkəzində yetişmiş gənclərin, Milli Fədailə Hərəkatını yetişmiş gəncləri efirinizə dəvət eləmişsiniz. Budurmu sizin liberal dəyərləriniz? Budurmu sizin demokratiyanız? Söz azadlığınız? Siz demək ki, həqiqətlərdən qorxursunuz. Çünki qorxursunuz ki, Rusiyanın adını çəksəz, siz Rusiyanın inanmaqdan vaz keçəcəksiniz. Xalqın da sizə inanmayacağınızdan qorxursunuz. Bu qorxunuz təbii bir haldır. Uzun illər, 70 il ərzində totalitar bir cəmiyyətdə yaşadığınıza görə elə fikirləşirsiniz ki, bundan sonra da totalitar cəmiyyətdə, totalitar təfəkkürdə insanları aşılamaqla totalitar bir cəmiyyət qurmaq, formalaşdırmaq olar. Siz inqilabdan danışırsınız. Hansı inqilabdan danışmaq olar ki, bu xalq 1991-ci ildə 18 oktyabrında inqilabı həyata keçirib. Ona görə də Sevinc Osmanqızı kimi insanlar, özlərinin liberal dəyərlərini carçısı sayan insanlar, Bəxtiyar Hacıyevə də bu sözü deyirəm. Niyə Rusiyanın adını çəkmirsən? Niyə sənə qarşı haqsızlıqların arxasında Rusiya olduğunu demirsən? Sənin seçkilərdə qələbə qazanmamasını Rusiya xüsusi xidmət orqanları səncə təmin etməyibmi? Niyə Rusiyanın adını çəkmirsən? Niyə Rusiya faktorunu başda Vladimir Putinin adını çəkmirsən? Niyə qorxursan? Sən Amerikada təhsil almışsansa, Harvard Universitetində təhsil almışsansa, liberal dəyərlərini daşıyırsansa, Rusiya faktorunun adını çək. Rusiyanın Azərbaycanda etdiyi işğalların tarixini çək. Əgər sən Qərbi Azərbaycanlısansa, Ermənistan prezidentinin qabağında Rusiya faktorunun adını çəkərdin. Onda mən deyərdim, sən cəsarətlisən. Amma sənə elə tutarlı cavab verdi ki, mənim yağı düşmənim olan prezident sənə dedi ki, Xocalı hadisəsinin arxasında keçmiş prezident Ayaz Mütəllibov dayanır. Amma sən onu o ittihama heç bir halda cavab verə bilmədin. Budurmu sənin liberal dəyərlərə xidmətin? Budurmu sənin demokratiyaya xidmətin? Sənin kimi riyakarları, sənin kimi savadsız adamlardan artıq biz qeyri-ciddi insan hesab edirik və səni ciddiyə almırıq. Ona görə sənin haqqında heç bir rəy yazmaq, heç bir status yazmaq fikrim yoxdur. Bizim qabağımızda intellektlər çıxır. Biz intellektlərlə mübarizə aparmaq özümüzə şərəf hesab edirik. Sizin kimi intellektlər, sizin kimi riyakarlardan danışmağa özümüzə rəva bilmirik. Çünki biz ciddi təşkilatlarıq, biz fəaliyyətdə olan bir təşkilatlarıq, fəaliyyətlə yadda qalan bir təşkilatıq. Biz Azərbaycanda ilk dəfə olaraq Orxan Yenisi əlifbası əsasında Azərbaycan əlifbasını yaradanlarıq, Azərbaycanın imperiya tarixini, Azərbaycanın milli mənəvi dəyərlərinin mahiyyətini fəlsəfi halda hazırlayan, proqramını, konsepsiyasını hazırlayan insanlarıq. Azərbaycanın dərin dövlət tarixini, dərin dövlət fəlsəfəsini təbliğ edən bir təşkilatıq. Duran dərin dövlət fəlsəfəsini təbliğ edən təşkilatıq. Siz nə edəmsiniz bugünə qədər? Ey liberallar, liberal dəyərlərin müdafiəçiləri, carçıları. Yalnız insanları qaralamaqla, insanlara böhtan atmaqla mı? Liberal dəyərlər bu deyil, qardaşım. Liberal dəyərlər böhtan atmaqla, qara piyar kampaniyası aparmaqla deyil. Təfəkkürün azad olmalıdır. Təfəkküründə intellektual fəaliyyətə dözümlü yanaşmaqdır. Liberal dəyərlər mənim anlamımda budur. Azərbaycanda kim sağlam liberal dəyərlər müdafiəçidir? Ramin Acılıdır, Elçin Əlibəlidir, Aysel Əlizadədir və digərləridir. Sizin liberal dəyərlərin anlayışınız yoxdur. John Locke, Thomas Hobbes fikir adamlarının əsərlərini oxuyun. Sizin bu Keynes nəzəriyyəsinə xəbəriniz yoxdur. Və xüsusilə mütaliəsi olmayan insanların liberal dəyərlərini, liberal demokratiyadan dəm vurması tamamilə riyakarlıqdır və tamamilə savadsızlığın ən pik həddidir. Ona görə biz sizin kimi insanlara ciddiyə almırıq. Sadəcə özümə borc bildim ki, bu mövzu ətrafında fikir mübadiləsi aparım. Sizin kimi riyakar, sizin kimi Rusiya xofundan, Rusiya fobiyadan, fobiyaya məxsus olan insanları biz qorxaq, cəsarətsiz hesab edirik. Cəsarətin varsa, Rusiyanın faktorunun adını çək. Rusiyanın sənin öz atasını şəhid etdiyini, Azərbaycan dövlətinə, Azərbaycan xalqına təxribat törətdiyini, Xalq Cəbhəsi partiyasında bu prosesdə iştirak elədiyini cəsarətin varsa de. Əgər sən doğrudan liberal dəyərlər müdafiəçisənsə, neçə ildir, 19 ilə yaxındır ki, partiyanın rəhbəri kimisi. Kim bunu təmin edir? Rusiya xüsusi xidmət orqanına təmin edir. Çünki Rusiya istəyir ki, Azərbaycan müxalifət cəbhəsində avtoritarizm olsun, demokratiya olmasın və beynəlxalq arenalarda, beynəlxalq təşkilatların qarşısında Azərbaycanda antidemokratik bir afava imic formalaşsın. Rusiyanın mənafeyinə, Rusiyanın maraqlarına xidmətdir bu.
Ama sen buna cəsarət çatıb deyə bilmirsən. Çünki sən liberal deyilsən. Sən tamamilə anarxist təfəkkürdə, anarxist düşüncəyə üzərində öz dəvət elədiyin insanlar anarxist təfəkküründə insanlardır. Onların qətiyyən etatizm nəzəriyyəsindən, etatizm təfəkkürünə, etatizm fəlsəfəsində xəbəri yoxdur.